Uber və Bolt taksi şirkətlərinin 11 sürücüsü tutulub, onlar əsasən xanım sərnişinlərlə qeyri-etik formada davranıb, əxlaqsız təkliflər edib, həmçinin taksi xidməti görüntüsü yaradaraq narkokuryerlik də ediblər. Əməliyyatlar zamanı saxlanılan taksi sürücülərindən bəziləri cinayət, bəziləri isə inzibati məsuliyyətə cəlb olunub, araşdırmalar davam edir. Xətai rayonundan Sabahi rayonuna taksi kimi az yaşlı kız uşağını apararken yolda lüzumsuz söhbətlər aparmışam. Xanımı yerinə apararkən bana görüş təklif elədi. Orada elədiyim hərəkətdən çox peşmanam. Bir xanım sifarişləri etdiyinə görə aramızda narazılıq olub, söhbət təqrir eləmişəm. Hayat Plus markalı maşınının taksi fəaliyyəti ilə məşğul. Mən özümün narkotik adət seçirəm. Əməliyyat tərəfindən saxlanıldım.